Azərbaycanın baş prokuroru Kamran Aliyev ilə Türkiyə Ali Məclisinin baş prokuroru Bəkir Şahin arasında iki tərəfli görüş keçirilib və anlaşma memorandumu imzalanıb. Baş prokuror Kamran Aliyev Azərbaycan prezidenti İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən məhkəmə hüquq islahatları çərçivəsində prokurorluğun fəaliyyəti üçün zəruri normativ hüquqi bazanın gücləndirilməsi, prokurorluq orqanlarının fəaliyyətinin hərtərəfli müasirləşdirilməsi, prokurorluğun strukturunun daha da təkmilləşdirilməsi barədə qonaqlara ətraflı məlumat verib. Həmçinin vətəndaşların hüquq və azadlıqlarının təmin edilməsi məqsədi ilə digər hüquq mühafizə orqanları ilə qarşılıqlı səmərəli əlaqələrin qurulması məsələlərindən bəhs edilib.